Əməkdar artist Mətanə İskəndərli və keçmiş gəlini Cananın rəqqası Fatimə Fətəliyevanın ad günündə üz-üzə gəlib. Axşam az xəbər verir ki, Cananı dəhlizdə görən İskəndərli özündən çıxıb. O, ətrafdakıları və məkandakıları mühafizəçiləri onu içəri buraxılmamasını tapışırıb. Canan axşam az açıqlamasında məclisə dəvət edilməmişdim. Jurnalist dostlarla konsertə gedirdik. Dedilər, ad günündə çəkiliş edək sonra mənim də Fatimə Fətəliyevaya hörmətim var. İstədim onu təbrik edim. Mətanət xanım məni dəhlizdə görüb dedi, çıxarın onu buradan. Elə bir düşmənəm, Cangüdən də çağırdılar deyə söyləyib.